Sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələri mütəmadi olaraq Ağdam rayonunun yaşayış məntəqələrini intensiv atəşə tutur. Düşmənin təxribatları nəticəsində dinç sakinlər arasında ölən və xəsarət alanlar var. Çox sayda ev dağılıb. Evləri dağılan sakinlər belə doğma kəndlərini tərk etmir, çünki bilirlər ki, ordumuz düşməni bu təxribatlarına görə döyüş meydanında peşman edir. Evimdən bir gündə çıxmamışam, aləm də evimdədir, özüm də evimdəyəm. Döyüşlər başladığı gündən etibarən Ağdam rayonunun 43 yaşayış məntəqəsi atəşə tutulub. Həmin yaşayış məntəqələrini isə ümumilikdə 9546 mərmi atılıb. Hadisə nəticəsində 7 nəfər mülki şəxs həyatını itirib və 42 nəfər isə yaralanıb. Düşmən təxribatı nəticəsində 801 tikiliyə ziyan dəyib. Onlardan 691-i fərdi yaşayış evləridir ki, həmin evlərində 71-i tamamilə dağılıb, 620-sinə isə ziyan dəyib. Sakinlər bildirir ki, mənfur düşmən hər gün onları atəşə tutur. Mərmilər həm evlərə, yardımçı binalara ziyan vurur, həm də əkin sahələrinə düşür. Buna baxmayaraq sakinlər gündəli işləri ilə məşğuldur. Amma evdədir, hər öz qaydasında. Amı yaşayır. Allah prezidentimizə, Ali Başkomandanımıza dəyməsin. Allah ordumuzu qorusun. Bizi heç sat qorxuzmur. Nə və nəticəyəm, hamısı yanımda. Allah ordumuza dəyməsin. Biz onlara arxalanıb durmuşuq. Elə mənim də oğlum bu dəqiqə hərbiçidir, döyüşür. Allah bütün əsgərlərimizi qorusun. Düşmənin əhalimizi təşvişə salmaq məqsədi ilə törətdiyi təxribatlar əks effekt verir. Bütün bu təxribatlar xalqımızı nəinki qorxutmur, əzmini daha da artırır. Mən şəxsən fərq edirəm, Azərbaycan belə ordusu var. Bizim ordumuz Erməniyə nə lazım, dəfn veriblər, dəfnə verəyik. Hər bir Ağdam sakini də əmindir ki, tezliklə ordumuzdan yeni qələbə xəbərləri alacaq. İşğal altında olan bütün torpaqlarımız tezliklə azad olunacaq. İsmail Əmirli, Kərəm Ələsgərov, Ramin İsmailov, Mahmud Rövşənoğlu, ATV Xəbər, Ağdam.